hazır olun. Fərqli mətbəx şousu efirdədir. İlk damaq dadımız ona öyrəşdi. Elə ona görə də çox vaxt bəylər anamın yeməyindən yoxdur deyərək həyat yoldaşlarının məhz anaları kimi yemək bişirməsini istəyirlər. Bugünkü qəhrəmanlarımız kimi Səbuhi bəy və Aynur xanım, Gökhan bəy və Nigar xanım. Bu gənc və mətbəxə yad olmayan cütlüklər necə? Analarının üzünü ağ edə bildilərmi? Bacardılar mı? Ağa Kərim usta. İş arasındadır ki, burada cütlüklər çox olur yarışanlar. Sadəcə olaraq siz indi bir-birinizlə tanırsınız. Ona görə də yarış biraz daha çətin ola bilər. İndi orada artıq Səbuhi öz yerindədir, Aynur xanım öz yerindədir. Amma Gökhan, səncə nəsə alındıra biləcək? Ümumiyyət görmürsən Səbuhi yemək bişirməyini yerində. Yəni biz geçən dəfə Səbuhiyə dedik, canımız sütlaç istəmişdi. Dedik Səbuhi, dedi gidin mutfaqda yapayım dedi. Elə də 10 dəqiqəlik bir şeydir. 2 gün sonra gəldim mutfaqda. Bu gün onda Nigar xanım biraz çətin olacaq yarış. Yəni indi orada nə hazırlayacaq, özə servis qapağının altında nə var, onu da bilmirəm. Dostlar, xoş gördük hər birinizi anamın yeməyindən yoxdur da və bir komanda ilə artıq tanış olduq. Digər komanda isə mətbəxdə öz yerindədir. Aynur xanım, xoş gördük. Xoş gördük. Səbuhi, xoş gördük. Hə, Səbuhi, keçən dəfə yarışanda gördün də burada nələr baş verdi. Nələr baş verdi. Amma bu dəfə yarışandan sonra, əgər qalib olsaz, qaliblərin qalibi ilə yarışacaqsınız. Qaliblərin qalibi ilə də yarışandan sonra qalib olsaz, o zaman çox bahalı, möhtəşəm bir hədiyyənin sahibi olacaqsınız. Onda gəl belə eləyək də. Mən bilirəm ki, bu insan məni yarıdan deyil. Ay, sağ ol. Ona görə o gəlsin bura. Aha. Mən gəlirəm ora. Öz məharətimi mətbəxtə göstərəm. Məncə də elə yaxşı olar, amma Səbuhi ilə burada qalsa yaxşıdır. Bəli, burada qalsa yaxşıdır. O yarışmayacaq məni. Gəlin, görək burada nə var, hansı ingredient var və ondan nə bişirəcək? Belə. Səbuhi əhval ruhiyyəsi pozulur. Necə qəribə iyi gəldi burdan? Nə gəlir? Nəsə qəribə iyi gəlir burdan. Qəribə iyi. Onun adı da qəribədir. Səbuhi, nə iyi gəlir orda? Ay, Səbuhi. Hə, Səbuhi? Bax, gördüm təxmini nəsə yığıb yığışdırırdı. Bu saxtanam o. Gəl baxaq da. Nəş vaxt aparırıq ki? 3, 2, 1... Hə, lobya. Gəl bir... Səbuhi, biz səndən yenirik. Tez, qırmızı lobya nə? Tələsməyir, tələsməyir. O dəyansın, onda mən daxşıyım, gətirim, o pişirsin. Yox, olmaz axı, olmaz axı. Hər kəsə özü üçün. Qırmızı lobya da neynəmək olar? Tər başlayın. Vinigret salatı da, nə deyirlər ona? Vinigret salatı. Hə, vinigret salatı. Deməli, bir dəqiqə vaxt var. Hə. Bir dəqiqə vaxt ərzində İstəyirsiniz turşu kələm, istəyirsiniz çiy kələm, istəyirsiniz bişmiş, qızarmış, kələm turşu. Nə istəyirsiniz götürün. Hə, yaxşı. Mən sənə deyirəm, sən tez-tez götür. Ana yerlərin hə, birinci dur. Bir dəqiqə vaxt başladı. Sən bu hepsi oradan, istiyatı oradan git. Bir dənə burax götür. Ay, balaca bəs, tez ol. Tez ol da. Kifəli oldu bəs. Ola tez ol, deyəndə mən hara qaçdım. Tez ol, bir dənə kök götür. Ya, xanım bizim. Bir dənə kök götür, bir dənə kök. Valla, xanımlar olmasa biz bəylər baxırız. Tez ol. Gəl bir dənə buradan Cəfəri götür, Petruşka deyirik. Tez ol. Duzlu xiyar. Aa, buna baxın, oy. Bir dənə xiyar götür. Duzlu xiyar, ondan yox. Göyərçini götür, göyərçini. Qoy da, tez ol, ayağında. Mən nə demişdim? Tez ol da, gəl bu tərəfə. Duzlu xiyar lazımdır. Gəl bir dənə kartoşka götür, kartof, kartof. Duzlu xiyar əlimdə qaldı. Bayaqdan deyirəm ki, duzlu xiyarı da götürürəm. Bax, dedim birinci burdan başla. Gəlin bir dənə tez mən gəlim də. Yox, indidən olmaz axı. Deməli, vaxt tamamdır deyiləndə, duru yağ tam masanın üstündə dəyməmişdi. İndi eyb yoxdur iş. Amma daha nə eyni, indi Aynur xanım o boyda canlı şanlı elədi. Yemək vaxtı dörd, fikirəş nə pişirəcəsiz. Yəni bunu gətirdi, amma duzlu xiyarı əli saxlamışam. Hə, qoy orada, mən gəlib götürəcəm. Qoyuram bunu soyuducuya. Gəlib götürə bilərsiniz. Deməli, göyərti, duru yağ, yer kökü,
çuğundur, kartof, soğan və soğan. Burada neçə adda ingredient var? 6. 6 adda ingredient birlikdə nə qədər eləyir? 12 dəqiqə. Ən gec bişən məhsul nədir? Kartofla çuğundurun bişməsi. Orta məxrəcə gəlirik, qayıdırıq riyaziyyata 6-cı sinifə. Oradan vururuq, çıxırıq. Qalır 16 dəqiqə. 16 dəqiqə vaxt başladı. Buyurun. Hey, tava, tava, tava orada, qazan orada. Gəlsəz, vaxt 2 dəfə tez gedir, ona görə. Ən yaxşı bu yoxdasın. Vaxt 2 dəfə gedəcək axı. Vurma, yox, vurma, deyə su doldu. Tez ol, biraz tez ol, o bir qazan get. Buradan kəməyim Ay, Aynur xanım, bir köməkli edin. Mən indi demək istəyirəm, sadəcə qorxuram ki, bir rəqib komandanın acını yələ. Gəl, onu bir qazanda götür, tez ol. Bir bağlıca köməkli edin istəyirəm. Bu soyuq suyu bura tökməkdənsə, bəlkə qəfədənlər qaynar su var idi, səbəb, qoy mən gəlimdə nə olar? İstəyirsiniz, gəlin, mən məcburəm. Sadəcə vaxt 2 dəfə tez gedəcək. Aha, vaxt 2 dəfə tez gedir. Cəhd olmaq lazımdır hər barədə. Bir dənə köməkli eləyə bilərəm ki, bu kartofun kökün, çuğundurun tez bişməsi üçün onun qabığını soyub, doğrayıb, qaynar suya atıb bişirmək daha yaxşı olar. Hanı, sizin... Hanı, istəyirsən, istəyirsən. İstəyirsən, qəfədanda. İstəyirsən, qəfədanda. İndi bu duzdur da, ki, hə? Ay, bana bilmirəm o nə idi, siz qoymuşsunuz ora... Soğan, kartof, kök... Bəlkə toyuq götürüb qaynadı. O, bizim toyuq... Lobyadır da. Hələ lobya ilə toyuq olmasın, qatılır. Ha, o zaman deyəcəm, tavuğu kesəcək, suyun içərisində qavuracaq ya da haşlayacaq. Yox, bir dəqiq, deyən səbəx haşlayacaq. Sən götür göğərçini doğra. Aynur xanım, maşallah, maşallah, çox bacarıqlı xanımsınız. Hə... Mətbəximi heç kimə vermərəm. Baldızımdan başqa. Yəni, o sualı vermək istəyirdim, ata cavabını verdi. Bəs evdə ən çox hansı yeməyi hazırlayırsan? Səbuni yeməklərini. Bizdə kartof soyan var, kök soyan var. Yəni, istəsəz burada... Tapa bilmədim. Yox, mənə rahat deyil o. Səbuni hansı yeməyi xoşlayır? Səbuni deyil. Ay, nə yapıyor da? Qarabaşaq. Yox da nə yarısı, azı bir şey yıxıyor qaydama. Titik yeməklər, toyuqlu döşəti. Sodan inir. Təmbəl malı. Sodan yox, apar qoy yerinə. O xoşlayır, yoxsa onu məcbur siz eləmişsiniz ki, bu yeməkləri xoşlamalısın. Yox, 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 özü. Makaron xoşlamalısın. Yox, özü xoşlayır. Kimi dərdindən də? Yox, pişirmək, yox, al. Yəni, özü desin, özü desin, bax, haqqına desin amma ki. Yəni, mən evə toydan, deyirsiniz ki, bizim işimiz toy, efir, çəkiliş. Mən evə neçədə gəlirəm, gəlim, mütləq şəkildə gecə ilə yeməyimiz hazır olmalıdır ki, səhər zəm vurur, aynı. O yeməyi də özünüz hazırlayırsınız da, yəqin ki, dəyə? Əlbəttə, yox, oraya yox. Bəs bir kömək yoxdur mu sizə? Yox, baldızım indi... Aynur, ən yaxşısı onu doğrayıb oraya əlavə etsəz, daha yaxşı olar. Mən məsləhət görəm. Elə yox, bu salata heç eləncə alır. Yox, sən narahat olmaz. Yox, mən nə deməyim? Qapaq yoxdur. 12 dəqiqə vaxt qalıb, qapaq nə üçün? Örtək qaynasın. Qazan qapağı. Yox, burada qapaq var. Bir dən qazan... Qazan versə, buy, balaca. Balaca, balaca. Tam onun qapağı idi. Onun üstündə bir dən balaca qazan. Hə, qaynar su tök onun işinə zəhmət olmasın. Ama duzlu xiyar da yaddan çıxıb. Duzu götürdüz, duzlu xiyarı götürürəm. Yox, bir dən ingrediyyət götürə bilərsiniz. Hə, indi kim götürsün onu? İndi bu bir şərt var da burada. Ki, ya mahnı oxumaq lazımdır, ya rəqs eləmək lazımdır. Gökhan, gəl oxu mahnı. Ya elə lətfə danışmaq lazımdır ki, bizim prodüserimiz pələng gülsün. Pələngi güldürmək məncə elə də asan deyil axı. Çünki pələngin özü zahirən ciddilik göstərir. Yəni, mən onu mümkün deyil də onu güldürəm. Onda qalır iki dənə variantımız. Ya mahnı oxumaq lazımdır, ya da rəqs eləmək lazımdır. Aynır elə orada qaldı. Hə, kartofu zadı onları soyuyor. Onlar üçün suyu içinə qoydu, isti suyu. Gəl, sən onu qoy bura. Səbuhu özü eləşsin onu. Qayıt öz yerinə, düyməciyi də bas. Qoy, vaxt öz axarında. Etib bir dənə qəşəyə mahnı oxuyuz bizi üçün. Gedir axı yenə tez-tez. Yox, yox, öz axarındadır. Yox, indi mən nə edim? Çıxdın, getdi, yarım çıx qoyur. Aldı məni. Təfəkkür ki, mahnıdır. Yox, indi mən... Ay, yox, qulaq astıqları o deyil, qulaq astıqları. Gəl, mən niyə bir abur eləyirsən səbə, bu el içində. Aynı üçün belə xoşuna gəlməyən xasiyyət nədir? O, bir dənə mahnı var, abi, abi, nə qulaq asırlar. Ölürəm, abi, gedirəm. Vay, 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 vay. Sən, Aynur, oxuma. Mən oxumamağına görə də, mən duzluq yer verirəm ki, oxuma. Mən duzluq yer verirəm ki, oxuma.
Səbu, deyirsən Aynurda sevmədiyin xüsusiyyət hansıdır? Səhərlər işə gedəndə... Hə, deyən, deyən, hə. Səhərlər işə gedəndə yeməyi özüm yiyib gedirəm. Yəni ki, yatır. Qədrimin biləyi. Nə deyir? Deyir, Aynurda sevmədiyin ən qısa xüsusiyyət hansıdır? Deyir, səhərlər işə gedəndə yeməyimi özüm hazırlayıram. Karim, bana. Sən yoxsun. Yox, mən bir dənə sizə söz deyim. Əslində, Səbuhi 2011-ci ildən tam olaraq... Özü, öz əli özü. Bakıda, hə, tək... 2011 yox, 99-un deyil. 99, əslində... Tək qalıram mən. Hə, düzdür. Yəndi, mən elə şeylər var ki, onları hesabladım, böldüm, çıxdım. Səbuhi yəni tək yaşayıb, amma mən deyim ki, həqiqətən də Səbuhinin... Əlinin duzu çox yaxşıdır. Amma çox az hallarda biz evdə bir-birimizi görürük. Hə, ona görə də. Səbu, dedim, göyərti var. Petruşkanı götürür çəkdə. Hər biri təbii ki, öz işinizdir. Amma mən nəsə inanmağım gəlmir ki, 99-cu ildən 2011-ci ilə qədər Səbuhi tək yaşasın. Eğer öz işinizdir, mən bizim sponsorlarımızdan məlumat vermək istəyirəm. Bizim baş sponsorumuz Əkbər Çaydır. Şərqin ləzzət möcüzəsidir. Çay adası kimi tanınan Seylonun yüksək dağlıq bölgələrində yetişdirilir. Əllə yığılaraq ekspertlər tərəfindən seçilir. Əla tama malik olan tünd, qara çay müasir avadanlıqlarda giginik şərtlərə əməl olunaraq istehsal olunur. Bu çay dünyanın 80-dən çox ölkəsində məşhurdur. Əkbər çayın da sağlamlığa faydası olan çoxlu sayda mineralları var. Bunların arasında ən mühüm əhəmiyyətə malik olanı isə xərçəng və ürək xəstəyinin qarşısını almağa kömək edən antioksidan tərkibinin olmasıdır. Əkbər çayının 100-dən artıq yarpaq və paket çeşidləri var. Digər qara çaylara nisbətən şəkərsiz də içilən bu çayın dəmlənməsi çox rahatdır. Gözəl günə təzə dəmlənmiş çay ilə başlayın. Əkbər çayla başlayın. Əkbər çayın 4 fərqli növü var ki, bunların hər biri də hər kəsin ağız dadına uyğun olacaq ləzzətlərdir. Big Leaf, Pekoe, Gold və Earl Grey. Oba marketdə isə Sidhart zavodunda emal olunmuş, istehsal olunmuş Hindistanın ən məşhur düyləri olan Aləmşah düyləri var. Hindistanda bir neçə böyük düyü zavodu var ki, onlardan biri də Sidhart zavodudur. Sidhart zavodu istehsal prosesinə və məhsulların keyfiyyətinə görə ISO standartlarına və bir neçə beynəlxalq sertifikatlara layiq görülüb. Zavodun müasir standartlara cavab verən laboratoriyası mövcuddur və burada istehsal olunan bütün məhsullar Amerika Birləşmiş Ştatları, Fransa, Almanya, İtaliya, İran, Ərəbistan və digər ölkələrə də ixrac olunur. Oba marketlərdə satışda olan Aləmşah düyüləri Karnal vilayətində becərilərək Sidhart zavodunda emal edilir. Aləmşah adı altında qablaşdırılan düyülər 11-21 basmata ölçü standartına cavab verir. Və heç bir qarışığı yoxdur. Təşəkkürlər Oba Marketə. Badamlı, sərinlədən ləzzətdir. Badamlı suyunun tərkibində olan minerallar sizin orqanizmin tələbatını tam təmin edir. Digər mineral suları həkim məsləhəti ilə içmək lazımdırsa, badamlı hər kəs üçün nəzərdə tutularaq hazırlanır. Badamlı suyunun qablaşdırılması prosesində insan əli dəymir. Ulduz 1947 nömrəsini yığın, evinizə sifariş edin. 19 və 5 litrlik qablaşdırmaları da var. Süfrəniz badamlısız olmasın. Badamlı adı ilə, dadı ilə. Xalçanın üzünü deyil, özünü yuyarıq şarı ilə fəaliyyət göstərən Çiçək Xalça Divan Yuma şirkəti endirim kampaniyasına başlayıb. Müraciət edin, xalçalarınız müasir avadanlıqlarla, antibakterial yuyucu vasitələrlə yuyulacaq, qurdularaq paketlənib ünvanınıza çatdırılacaq. Çiçək Xalça həmçinin yumuşaq mebellərin heç bir yerə aparılmadan təmizlənməsini, pərdə, yorğan döşək və müxtəlif örtüklərin yuyulmasını, həmçinin ev təmizliyini də həyata keçirir. Qeyd edək ki, sizə digər təmizlik xidmətlərindən 50% güzəş tətbiq olunacaq. Bu kampaniyadan yararlanmağa tələsin. Əlaqə nömrəsi 012-450-90-90, 055-409-20-01. Çiçək xalı. Artex gel. Artex gel oynaq və reumatik problemlərində yenilikdir. Çünki təsir edici effekt almaq üçün dəri bariyeri əsas mane idi. Yalnız Artex gelin zəngin tərkibinə xüsusi kosmopirin formulu birləşdirilməklə tam sovrulmaya mümkün olub. Artex gel kompleks təsir edərək qığırdaq toxumasının dağılmasının qarşısını alır və bərpasında kömək edir. Ağrı və spazmı aradan qaldırır, iltihab əleyhinə təsir göstərir. Əzələ zədələrində və oynaq burxulmalarında da Artex gel bərpa edici təsir göstərir. Ümumiyyətlə,
Mən deyim ki, yəni digər dərmanları əldə etməkdənsə, Artex gelin, bax bu bağlaması bir neçə müddət sizə lazım olacaq ki, hansı ki o ağrıları tam olaraq dəf etmək üçün, ağrılardan uzaqlaşmaq üçün bunun bir damcısını götürüb tam olaraq dəriyi yedirdirsən və oradakı ağrını necə lazımdırsa, istəyir hətta revmatik ağrıları daha çox onlara təsir edir. Çünki o yağış qabağı bəzi insanlar var ki, deyir, ayağım ağrıyır, nə bilim, oynaq hissələrim ağrıyır. Həmin oynaq hissələrə ağrıyan hissəyə Artex geldən çəkəndə tamamilə o ağrını unutmuş olursunuz. Təşəkkürlər Artex geli, Artex gel bütün apteklərdə satışda var. Min bərəkət, halal neymət, ət və ət məhsulları Mindatda ən əsası təmizliklə süfrənizə verilir. Bu kalbasa və sosislərin hazırlanması zamanı gigiyenik normalara ciddi nəzarət olunur. Üstəlik olduqca geniş seçim imkanınız da var. Sevdim səni, imsak, ləziz, şəfalı, sarımsaqlı, mangal üstü sosisləri, sac üstü sosisləri, axodnici, toyuq ətindən sevimli, biberli, daha sonra səsiska, sardelka, süp, zərif, quzu ətindən servilat və daha nələr, nələr. Bir sözlə, əsl damaq dadınızı məhz bu məhsullarda tapacaqsınız. Qoy hər zaman süfrənizi min bərəkət, halal, neymət bəzəsin. Təşəkkürlər bütün dostlarımıza və Faydat Kiş kampaniyasına təşəkkürlər. Cəlil bəy başda olmaqla bütün komandanıza xüsusi təşəkkürüm isə Gülə xanım sizədir. Hə, vaxt azalır. Səbuy, yeməyi Aynur mu yaptı, sən mi yaptı? Ay Səbuy, heç olmasa nədəsə kömək elə. Yo, nə danışsın, o ancaq yeməyə kömək eləyə bilər evdə. Heç olmasa bir qabı gətirməyə, qabı da mən gətirdim. Gökhan gili bizə gəlir, belə yerim. Aynur, filan şey gətir, filan şey gətir. Deyirəm ki, Səbuy, bəlkə kömək eləyəsən, bir qonaq gəlib. Deyirəm, axı, elə adi gündə elə kömək eləyirsən ki, bir hələ qonağa da hörmət eləyəsən. 20 saniyə qalıb. Cəld, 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 Aynur. Bax, çox tez gedir. Çuğunduru da doğru əlavə et. Cəld, 9, 8, 7, 6, 5, servis olunmalıdır. Servis. 4, 3, 2, 1, vaxt tamamdır. Hə, duz da vurmuşam. Apardı da yəni. Hara apardı? Apardı səni. Yox da, deyən daha yaxşı da. Bir dənə nə olar, çıxındırmızla nə olacaq? Vaxt tamamdır, mən nəyiniyim? Gətir bunu. Vaxt tamamdır axı. Yaxşı da, ağa da. Ağa da götürə biləcək. Əgər rəqiblərimizin etirazı olmasa, üstə tökmək icazı verərəm. Gedə bilir. Rəqiblərimiz etiraz eləmirsinizsə, bu çıxındırmızı əlavə eləyək salata. Sizə görə ha, yəni yəndə normal bir şey yiyin. Bir normal bir şey yiyin. Qadın, böyük Arximet qüvvəsidir. Bəli, bəli. Onu apar rəqibə, mən də bunu apararam Müsifə. Yox, Müsif kimdir? Bir dəstə gül aldım, gəlirəm mən görüşünə xəldə. Gəzirəm mən küçələrdə, yenə salım mən hədə. Nədir bu qaş qabağın, tutulur dil dodağın. Gözlərin danışmayı bir çəkilə. Bir də, çox önəmli bir problem var. Bunun içində keşiş var. Yox, O petruşkadır. Petruşka. Əminsin? Yaxşı deməsin. Səbuhi, iyi biraz, qoxusu biraz. Soğan zat var burada. Ziya Şahbazı, milli mətbəximizi və otel standartlarını mükəmməl bilən usta aşbazdır. Çox zarafatçıldır və bu da hazırladığı bütün təyamlara xüsusi dad verir. Yarı paytaxt deyirlər, yarı vinigret deyirlər. İndi ola bilər ki, hansısa bir məhsullar içində yoxdur, o da başa düşmək olar. Yenə də cəmatı başa düşmək olar ki, bu ki, profesional aşbaz deyirlər, indi hər halda vəziyyətdən çıxmaq üçün nəsə etdilər. Amma soğanı çoxdur, həqiqətən çoxdur. Soğan dad verir belə bir salatları. Soğan yiyən insanlar çoxdur, amma yenə də nəzərə almaq lazımdır. Nəsə, yenə deyirəm, hep cəmat burada pişirir, nəsə doğru eləyir, amma hər şeyin qədəri var. Hə, deyir, bir dənə sütlaçı istədim. O da mənə 2 gündən sonra pişirdi. İçəridə... 2 gün ərzində pişirdi yoxdur. Yox, içərdəyim, mən xastayım, yatıram.
Səhvi baxdıq televizyonda, gördük ki, sütlaş yapırlar. Dedi, canımız istədi, biz də yapaq. Dedim, valla dedim, mən bilmirəm, git sən yerə. Gittim mutfağa, elə iki gün geçmiş, mən də divanda uyumuşum. İki gün sonra gətirdi sütlaşı, dedim, bu sütlaş iki günə pişən şeydir. Dedim, bir daha yapma. İndi görürsən, mən bayaq ki, o salat necə idi, Gökhan? Yaxşıdır, yəni o qədər də salatdır o, ben yemək sanmışdım. Salatdır bu. Ha, yani iyiydi, biraz tuzu falan olsaydı yaxşı olardı. Aynı Gökhanım. Tuz olsaydı. Evdə bir beş parmağı birləşdirib, onu yumruq edib, masanın üstünə çırpıb, deyirsinizmi ki, Gökhan mənim üçün bir yemək hazırlar? Yox, demirəm. Sözün düzü o işdə olursa, hər gedir, axşam gəlir. Onun vaxtında demək lazım idi ki, bugün qalib olasınız. 3, 2, 1... Bu nədir? Mərcimək. Bizim evdə pişmiyor. Mərcimək. Oy, mərcimək pişir. Səhərə qədər burada yox, gələn verilişə qədər burada yox. Gəl belə eləyik. Gəl belə eləyik. Mən sənə daha yaxın olan və sənin üçün onu pişirmək daha rahat olacaq bir məhsul onu dəyişirəm. Amma bir dənə şərtim var. Niyə? Maxnı oxuyacaq. Yox, şərtiniz var. Şərti var, hə. Şərtim var. O şərtdə nədir? Bir dənə qəşəm bizi üçün türkü deyilsin. Onunla problem yox. Nə qədər sən mənim bir dənə türkü dinən, mən də sənə üçün belə qəşəm vermişin. Xırda vermişin. Dəyişirəm bunu sənə. Olar, olar. Sənə deyəndə ki, mərcinə. Mərcinə. Onunla tez pişər də. Hə, onu qovuracaqsın. Aha. Rahat. Hə. Bir dənə qəşə türkü gəlsə. Bu sevdaya ömür verdim, öyle yandım, öyle sevdim. Görmezdi gözlerim dünyayı. Gözümde yaş varsa senin, saçımda ak varsa senin. Bu senin, senin eseri. Bakalım. Bu oxumağa görə vermişin nədir? Bütün mətbəxi verirəm sənə. Bir dənə də oxuyayım. Yox, daha çox olmaz. Çox olmaz. Hə, deməli, vermişinlə onu dəyişdim. Evet. Dəyişdim onu vermişinlə. Və ondan nə hazırlayacaqsan? Gəl xanım, nə hazırlayacaq ondan? O daha rahatdır, qovurmaq. Bir dənə tava götür, belə öyrətmək olmasın. Dostumsan da. O qızart, su uzad vur, yağ, duz, yandır, fizəvət salatı gecələ də. Olmur axı. Yox, artıq məsələyə ehtiyac yoxdur. Yəni, olsa da onu qızartmaqla olsa iki dəqiqə. Bir dəqiqə vaxt başladı. Buyur, Gökhan. Tez, yağ. Qablar yox, yalnız məhsullar, yalnız məhsullar. Buraya. Sonra, nigə, tez. Su, qaynamış su. O sonra. Əsas başqaları. Duz üstü. Tez. Sonra pomidor götürsün, pomidor. Pomidor götür, pomidor götür. Sonra toyuq filesi götürsün, yanda qızartı koyun. Bilmədən, toyuq filesindən. Tez. Cəh. Balığımız var burada yaxşı. Yoyun balığı yox. Ha? Balığı yox. Çarpın. Su sonra, başta əsas ingredientlər. Məhsullar. Siyat götürdün. 16 saniye, göğerdi. Bıçak nerede? Karışıyor. Selam. Canım sen kaymaktan, mayonezden. Yok. Katıldan. Her ihtimala karşı tamat götür her ihtimala. Bak tamamdır. Dur ya burada. Koyup filesi burada. Neçi? Çatırda her şey demeli, var. Demeli 2, 4, 5 ingredientimiz var. 5 hatta ingredient. Bu 10 dakika demeydi. Sadece olarak nəzərə alsaq ki... Toyuğun dəşət olduğuna görə 4 dəqiqədə artıq verirsiniz. Ay sağ ol, 14 dəqiqə. Və orada nəzərə alıram ki... Bir dənə sakit. Sakit, Ruslan yaxın gəl. Buraya gəl. Yaxın gəl. Bu tavuk deyil, daş. Daşdır. Yəni bunun da bərkliyini nəzərə alaraq... 20 dəqiqə. 4 dəqiqədə onun üstünə gəldim. Bu dəqiqə. Paulun sinəsidir. 18 dəqiqə. Görmürsən? 2 dəqiqədə hədiyyə verin, olsun 20 dəqiqə. Hə, bəyət, nə yaxşı. Allah, doğrudan nə... Bir tükü də oxuya bilər. Bir dənə, onu da oxu ki, biz iki dəvlət, bir millətik. Onu da oxusan 2 dəqiqədə əlavə baxış. Onu sözləri də yaxşı bilmək. Bax, burada artıq gördün ki, bax, buna görə də almadı. Əgər onu da oxusaydı 2 dəqiqədə baxış. Amma mutfağa özgün bir mahnı deyə bilərəm. Bir dənə qəşəng türk yalısı gələ bilərsən.
20 dəqiqə vaxt başladı. Deyəsən, ağa neçə illərdə oynamaq həsrətində idin. Bu gün axırı. Tam olaraq stres atmamaq üçün bu lazım idi. Lazım olacaq. Hə. Gökhan, tez onu qaynat. Toyuq filesini qaynat. Onu qaynatmaya. Gökhan, neçə ildir ki Azərbaycandasan? Deməli, 2000... Gökhan, nə inirsən, Gökhan? Şeyi qavuracam. Neyse, yaşadık. 10 yıla yaxın, 9 yıl oldu. 9 yıl oldu. Amma dildə Azərbaycan türkçəsinin sözləri də var artıq. Var da, yəni danışmaq istəyəndə Azərbaycan dilində də danışa bilərəm açıqcası. Amma necə görsəm ki, birisi türk dilində danışır, dil dönür türk dilinə tək. Nigar xanım, evdə yeməkləri daha çox kim bişirir? Mən. Ayrı qalırsınız, yoxsa qaynana? Yox, tək qalırıq, hə. Tək qalırıq, ayrıca qalırıq, o işlə qapaq götür. O gələnə kimi mən oca yeməkləri zədə evlərdə yaşıqıram, yeməkləri zədə hər şeyi hazır qoyuram, oca gələnə kimi. Gökhan, qardaş, mədəndə bir problem yoxdur ki? Yox, çox şükür. O da yeməkləri yaxşıdır deməli. Yəni, yaxşı yeməklər üçün. Təqvim nələri bişirir? Ümumiyyətlə, belə deyil də, bir həftə ərzində hansı yeməklər üstünü versən? Nələri bişirirsən? İndi pəhrizdə olduğu üçün diyetik yeməklərə daha çox üstünü verirəm. Hal-hazırda idmanla məşğul olduğuna görə, qreçkaya falan elə şeylərə üstünü daha çox verirəm. Bir də çalışıram yeməkləri yaxsız edeyim. Evdə balalar varmı? Yox. Allah qismət eləsin, inşallah. Bir körpələr də olsun. Yəqin ki, ondan sonra daha ləzzətli yeməklər olmalıdır. Hələ bir itimiz var. O da baladı da. Birinə balaca, hə. Biz nə yirsək, onu da veririk. Keşkə bu salata tabağını şey yapsalar. Yoxan, hansı yeməyi sevirsən? Ümumiyyətlə, nədən imtina eləmirsən? Nəyi xoşlamırsan? Tavuq xoşlamamı ümumiyyətlə sevmirəm. Yəni, xoşlama tavuğu... Dördüm, belə tavuq xoşlamırsan. Yox, tavuq sevmirəm, amma hər növünü sevmirəm. Yoxan, daha çox danışa ilə. Gəlin mən. Tamam, gəl, çıx, gəl, hadi, gəl. Düyməciyim basın, gəlin. Bəncə bu olmuş ya. Olmamış, Gökhan, yandırmışsan. Ne yanması? O böyle pişiyor. Belki ben öyle seviyorum. Düzdür de, belki onun zevkine göre daha yakıştır. Yakal. Katnizi var mı? Yok, yemeğin var dedi, katnizi yoktu. Ne olsa yiyiz. Bəs ana yemeklerinden danışsak necə? Hansı ana yemeğine fırsatır buraya? O, yarpak dolması çok sevir, en çok sevdiğim yemeklerden. Greçka sevir, greçkanı da boşlayır. Aş da sevir, aş da yiyendi. Ama böyle yani yemeği bari de... Neçə idik artık ailəlisi? 4 aydır. 4 aydır. Ay maşallah, maşallah. Ömrün uzun olsun. Hər zaman xoşbəxt, gülər üzlə olsun və hər zaman da mehriban qalar. Ən əsas məsələ. Əsas məsələ odur. Çünki xoşbəxtlik deyəndə əsas amil olaraq bu götürülür. Ailə üçün ən əsas, ən gözəl xoşbəxtlik, bax elə budur. O yıldıza bax nə qədər atdı. Lobiya çıxdı da, qurban ondan başqa bir şey, bunu kimi çıxsaydı, bu belə bir şərait versəydi mənə, orada xaliqə yaradardı. Xaliqə yaradardım ki, həm pələng bir də degustatırlıq eləməzdi. Orada çay kültürü də var, çay mədəniyyəti də var. Azərbaycanla aynı. Hatta ben biraz daha gidərkən, biz, buradan çay götürüyorum ben. Buranın çayını seviyorlar, bir de ben bizim çaylar değil, Azərbaycan çayını daha çok seviyorum. Kardeşim. Gəl, mən sənə bir dənə qəşən əkbər çay verim. Özdə, pekoydan. Bir dənə bunu gedəndə apararsam, bundan çay dəmləyərsən, bunun dadı, tamı, ləzzəti bambaşqadır. Əkbər çay şərqin ləzzət möcüzəsidir. Çay adası kimi tanınan Seylonun yüksək dağlıq bölgələrində yetişdirilir. Əllə yığılaraq ekspertlər tərəfindən seçilir. Əla tama malik olan tünd, qara çay müasir avadanlıqlarda gigiyenik şərtlərə əməl olunaraq istehsal edilir. Orta ölçülü yarpağı olan qara çay Şırlankanın ən yaxşı dağlıq ərazilərində becərilən, çayı yalnız böyük diqqətlə əllə toplanmış elit çaylarda tapıla bilən açılmamış çay qönçələri yüksək tərkibli ucluqları ilə məşhurdur. Bu çay çox gözəl ətirli aroması, zəngin dadı və parlaq rəngi ilə sizin zövqünüzü oxşayacaq. Səhər bir fincan çay içmək üçün ideal seçim olan Earl Grey-dən istifadə edin. Təşəkkürlər Əkbər çaya. Dəyərli izləyicilərimiz, verilişimizdəki bütün yeməkləri Oba Marketlər Şəbəkəsindən aldığımız məhsullarla hazırlayırıq. Bildiyiniz kimi, Oba Marketlər Şəbəkəsi istehsalçıdan birbaşa müştəriyə prinsipi ilə işləyir. Alınan bütün məhsullar əvvəl laborator analizlərdən keçir. Yalnız keyfiyyətli məhsullar satışa çıxarılır. Marketlər Şəbəkəsinin ucuz olmasının səbəbləri çox sadədir. Birincisi, Oba heç bir distributor xidmətindən istifadə etmir. İkincisi, reklam, marketing, PR və digər məhsulun qiymətini artıran xərclərdən imtina edir. Üçüncüsü, Oba brend satmağı yox. Keyfiyyətli məhsulları alıcılara təqdim etməyə qarşısında məqsəd qoyub. Yəni, sizin obadan aldığınız məhsulların adı brend olmasa da,
İki vərdiş etdiyiniz brendlərlə birə-bir eynidir. Təşəkkürlər Oban Market-ə. Badamlı suyunun tərkibində olan minerallar sizin orqanizmin tələbatını tam təmin edir. Digər mineral suları həkim məsləhəti ilə içmək lazımdırsa, badamlı hər kəs üçün nəzərdə tutularaq hazırlanır. Badamlı suyunun qablaşdırılması prosesinə insan əli dəymir. Ulduz 1947 nömrəsini yığın, evinizə sifariş edin. 19 və 5 litrlik qablaşdırmaları da var. Süfrəniz badamlısız olmasın. Badamlı adı ilə, dadı ilə. Xalçanın üzünü deyil, özünü yarıq şarı ilə fəaliyyət göstərən Duma şirkəti endirim kampaniyasına başlayıb. Müraciət edin, xalçalarınız müasir avadanlıqlarla, antibakterial yuyucu vasitələrlə yuyulacaq, qurudularaq paketlənib, ünvanınıza çatdırılacaq. Çiçək xalça həmçinin yumşaq mebellərin heç bir yerə aparılmadan təmizlənməsini, pərdə, yorğan döşək və müxtəlif örtüklərin yuyulmasını, həmçinin ev təmizliyini də həyata keçirir. Qeyd edək ki, sizə digər təmizlik xidmətlərindən 50% güzəşt tətbiq olunacaq. Bu kampaniyadan yararlanmağa tələsin. Əlaqə nömrəsi 012-450-90-90-055-409-20-01. Artex-ə təşəkkürlər. Artex Plaster oynaq ağrıları həyat tərzini kəskin pozur. Duz yığılması kimi tanınan osteoxondrozda əslində qığırda xəstəliyinin ilkin mərhələsidir. Ağrı isə xəbərdarlıqdır. Xəstəlik daha ağır fəsadlar yaratmadan qarşısı alınmalıdır. Artex Plaster isə ağrı kəsici və fizioterapevtik vasitədir. Digər plasterlərdən tam fərqlidir. 12 saat ərzində zədələnmiş toxumalara infraqırmızı şüa hasil edir. Nəticədə osteoxondroz və oynaq problemlərində intihabı və ağrını aradan qaldırır, qığırdaq toxumasının dağılmasının qarşısını alır və bərpa edir. Əzələ və oynaq zədələrində də Artex Plaster effektiv təsir göstərir. Artex Plaster apteklərdən soruşun, hər yerdə satışda var. Təşəkkürlər Artex-ə. Ağzının dadını, canının qədrini bilənlər min bərəkət, halal neymət, ət və ət məhsullarını seçir. Çünki bu məhsullar min dadda və ən əsası təmizliklə süfrənizə verilir. Bu kalbasa və sosislərin hazırlanması zamanı gigiyenik normalara ciddi nəzarət olunur. Üstəlik, olduqca geniş seçim imkanınız da var. Sevdim səni, imsaq, ləziz, şəfalı, sarımsaqlı, manqal üstü sosisləri, saj üstü sosisləri, axodnici, toyuq ətindən sevimli, biberli, daha sonra sasiska, sardelka, süp, zərif, quzu ətindən servilat və daha nələr, nələr. Bir sözlə, əsl damaq dadınızı məhz bu məhsullarda tapacaqsınız. Qoy hər zaman süfrənizi min bərəkət, halal, neymət bəzəsin. Təşəkkürlər dostlarımıza. Bu yemək nə yeməkdir mənə, nə bilim? Gökhan. Belə bu yandan baxıram, bir şey başa düşmürəm. Keçirəm, bu yandan baxıram, yenə başa düşmürəm. Gökhan yaradıb da. Bay, gedib qabağdan da baxıram, özbə-özdə baxıram buradan ki, görüb bu nəyə oxşuyur, nə ola bilər bu. Yenə də mənə çatmır ki, bu hansı yeməkdir, nə olmaq istəyirdi bu. Amma iki boş qab olmalıdır. Bu, İtalyan usulü bir yemək. İki boş qab olmalıdır, Gökhan. İki boş qab olmalıdır, Gökhan. İki boş qab. Hansını oraya eləmək. Gökhan, iki boş qab. Biz orada bir tənə boş qaba gəlmişdik də. Yox, biri müsfə gedir də. Biri müsfə gedir, Gökhan. Bay, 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 bay. Yenə o biri salat boyun yanında şükürlüdür. Bu, İtalyan yeməyi. O evdə yeməyi pişirmir. Amma deyim ki, mətbəxtə yaxşıdır, belə maşalı cəhddir, bacarığı var. 12 yıla qədər subaydım, bekar qaldı, tək başıma qalırdım evdə. Ondan qabaq subayda idi. Yəni, ondan qabaq da öyrənci idi, anam vardı. Gəlxə, tamam, bax, tamamdır. 7, 6, 5, 4, 3, 2, 1, bax, tamamdır. Çox qalmış. Gökhan, bir dəqiqə qalmışdı, yanında bir dənə ayran eləyə bilərdim. Onu demirlər, elirlər. Bunu rəqibə aparaq, yoxsa müsfə? Hansı rəqibə, hansı müsfə? Onu müsfə verək, bunu rəqibə verək. Belə bax da vermişsin dadına, nə deyim? Amma insafla cavab ver. İnsafla mən nə deyim? Onu nə qədər yağmurum. Ziya Şahbazov,
milli mətbəximizi və otel standartlarını mükəmməl bilən usta aşbazdır. Çox zarafatçıdır və bu da hazırladığı bütün təamlara xüsusi dad verir. Mən yenə də ağadan xahiş edirəm. Mənə görə qaydalar dəyişsiniz. Ki, hansı bir yeməyin dadına baxmayın, xahiş edirəm. Nə deyim, qurumuşdur, dünəndən pişiriblər. Mən baxmayam. Hə, gəldi oyunun ən kulminasiya nöqtəsinə, belə ləzzətli məqamına. O boyda yeməklərdən sonra mənim dəyərli həmkarım, illərin şef aşbazı, adlı sanlı sözün SMS-də soyadından gəldiyi kimi Şahbazov Ziya, xoş gördük. Salam əleyküm, siz də. Ziya usta, necə idi bugünkü yeməklər? Yaxşı idi, amma mən bilən hər iki komandada xanımlar biraz nəsə yoldan çıxartdı bəyləri. Bəyləri? Yəni bəylər əslində yaxşı yemək hazırlayıb. Yəni müəllim yaxşı başlamışdı, vermiş el söhbətində. Aha, yaxşı idi. Siz qovur... kömək eləmişik, siz hər dəfə bilin və yadınızda saxlayın və bunu bütün Azərbaycan xalqı da bilir ki, hər bir kişinin arxasında güclü bir qadın dayanır. Biz olmasaydıq, bunlar heç... Yəni, gördüyünüz yeməklər heç ortaya hanım, hər şeydə gəlməz. Heç kim yoxdur arxamda. Siz tək gəlmişsiniz də, amma gedəndə arxamızda bir qadın dayanır. Ziya, hansı yemək qalim oldu bugün? Heç biri. O da... Aaa! İlk dəfədir də, yəni, belə bir şey oldu. Yox, yeri gəlmişkən, Ziya ustanın hələ mənəm yeməklər xoşuna gəlmir. Hələ mənəm yeməkləri bəyənmir. Və bu neçə dəfə olub artıq. Təşəkkürlər Ziya usta. Çox sağ olun gəldiyiniz üçün, fikirləriniz üçün, minnətdara və Əkbər çaydan hər iki komandaya hədiyəni belə atamalı kimi bölüşdürürəm. Amma təəssüf ki, o qaliblərin qalibi məsələsindəki o möhtəşəm hədiyə var. O hədiyəni qazanmaq imkanınız olmadı. Odur ki, sizinlə görüşmək ümidilə sağ ol, yox, hələlik deyirəm sizə. Dəyərli həmkarım Ziya. O da bir PR koddur ki, xanım, təzdən gələsin. Çox sağ ol. Sağ olun. Hər zaman biz də səni burada görməkdən şərəf duyuruq. Gəlsən, yeməklərə qiymət versən, bizim üçün çox xoşdur. İnşallah. Çox sağ ol. Sağ ol. Gəldiyin üçün. Və biz də sizinlə sağollaşmırıq. Çünki birazdan 13:00-da Xəzər Xit FM-də Dadlı Show başlayır. Gülnar xanımla mənim təqdimatımda Dadlı Show-nu dinləməyi unutmursunuz. Anamın yeməyindən yoxdur. Ay sen! Eyni adamsın! Yaxşı da. Nə oldu ya, bunlar hər şey istoriyor. Sən yiyirsən, ver bir mən də baxım da, dadın acından ölürəm axı mən. Yeməklə götürməmişəm acını. Ay, nə bilirəm ki, Ankaranın bağlarını oxuyur. O da özünü öldürür ki. Mən mahnı biliyorum məsələ. Sən mahnı oxuyarsın. Baqqal əmi, baqqal əmi. Nə var? Onun var mı? Var var. Şəkərin var mı? Var var. Yağın var mı? Var var. Nə duruyorsun? Həlva yapsana. Bağcada oxuduğum mahnıları söylədi. Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmisiniz. Oradakı maraqlı anları qaçırmışsınız. O zaman Xəzər Media YouTube kanalına abunə olun və verilişimizi rahat-rahat izləyin.